Aziz Cəlilabadlılar, aziz dəyərli xalqımız, biz bu günləri Cəlilabad rayonunun Sərhədabad kəndində bir qəhrəmanın ailənin qonağıyıq. Bizim qəhrəman ailəmizin ağsaqqalı Hacı Simran dayıdır. Hacı Simran dayı birinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərib, qəhrəmancasına döyüşüb və həyat elə gətirib ki, onun övladı bizim paşa qardaşımız da hərbi xidmətdə olandan sonra Azərbaycan Respublikasının hərbi xidmət sıralarında xidmətə başlayıb. Bir neçə il xidmətdən sonra artıq 44 günlük vətən müharibəsi başlayıb. Vətən müharibəsi başlayandan Füzulidən Şuşaya qədər döyüş yolu keçən qəhrəman qardaşımızdır. Və bu da Allahın bir qismətidir ki, ata birinci Qarabağda, oğul isə ikinci Qarabağda döyüşüblər və bir şey də qeyd eləmək istəyirəm ki, bizim bu ailənin də digər bir qardaşı, yəni Simran dayının qardaşı Həsən xan əmi də birinci Qarabağ müharibəsinin veteranıdır və övladı Qasımzadə Hüseyn 44 günlük vətən müharibəsində qəhrəmancasına şəhid olub və digər bu nəslin nümayəndəsi də həm 44 günlük vətən müharibəsində döyüşüb, həm də son antiterror əməliyyatlarında iştirak edib. İndi mən buradan ilk sözümü bizim Cəlilabadımızın ağsaqqalı yazıçı Beyxoş Abdullaha söz vermək istəyirəm. Çox sağ ol, Əsəd müəllim. Əvvəlan, xoş gəlmişik. Sizin bu evizi ziyarət eləmək doğrudan da bizim üçün çox xoş oldu. Mən bir məqamı vurgulamaq istəyirəm. 3 ildir ki, biz demək olar ki, şəhid ailələrin ziyarət edirik. Şəhid ailələrində olur, onların anam günündə, ad günlərində, şəhid olduğu məqamlarda biz qaplarını açırıq, valideynlərinə yaxın oluruq. Bu tamam bir fərqli görüşdür. Bu dəfəki görüş doğrudan da mənim həyatımda, bu 3 ildə deyə, bir fərqli görüş oldu. Elçi müəllim təklif edəndə ki, bəs həm 1-ci Qarabağ müharibəsinin, həm 2-ci Qarabağ döyüşlərinin iştirakçıları olmuş insanlarla görüşəcək. Doğrusu, belə mən çox bir içərdən belə bir qəribə hisslər keçirdim ki, nə yaxşı ki, bir o canlı insanlarla bir görüşümüz olacaq. Çünki bu müharibənin qayda qanunu belədir. Təbii ki, müharibə varsa orada ölüm bitim var. Müharibə varsa orada şəhid var, qazı var, yaralı var. Bu qaçılmazdır. Amma bir ailədə iki döyüşçünün şükür ilahi sağ-salamat bir süfrə arxasında bayaqdan görəndə və söhbət edəndə mən bir yatçı olaraq tamam başqa bir hisslər keçirdim. Simran kişini çoxdan tanıyıram. Bayaq cavanlıq şəkillərinə baxanda doğrudan da bu həmin illəri mən bu rayona haradasa 84-cü işə girəndə o kişini görmüşəm. Çox cavan, sağlam, möhkəm bir onun bir necə quruluşu vardı. Şurala indi də elə həmin o görkəmdədir. Fəxr olunur ki, bir atanın yolunu oğul davam elədir. Özə paşa haqqında bizim tamam Cəlilabadımızın bir özəl, spesifik fikirlərimiz var. Paşa doğrudan da bizim fəxr elədiyimiz igidlərdən oldu. Fəxr elədiyimiz qazimizdir. Döyüşlərdə bu adamı adı, sanı, bıraxdığı izlər. Mən deyərdim ki, tam öyrənilməyib.
Bayaq özü de itiraf elədi. Çünki bilirsiniz, zaman daxilində bu 3 il o qədər də böyük deyil. Məsələn, Böyük Vətən Müharibəsi 41-45 illərində hələ ondan bir 10 illiklər sonra o filmlər yarandı, qəhrəmanlar axtardı. Bir şey də itiraf edək ki, Hacı, dünənə qədər hələ Böyük Vətən Müharibəsində həlak olanların məzarları axtarılırdı, Rumıniyadan çıxırdı, nə bilim, Macaristandan çıxırdı, Almaniyadan. Yəni, müharibə elə bir qəribə, elə bir çətin bir hadisədir ki, bunu bir ilin içində, iki ilin içində bunu yığıb, yığışdırıb, nələr baş verdiyini ortaya qoymaq çox çətindir. Və mən inanıram ki, Paşa, Allah qoysa yaxın illərdə nəinki sənin, sizin silahdaşlarınız, o döyüşlərdə şəhid olanların, qazi olanların haqqında daha geniş məlumatlar veriləcək, daha geniş yazılacaq və xalqımız da bu igidlərini tanıyacaq. Sözümün əvvəlinə gəlirəm ki, mən bu evdə ata ilə oğul, həmişə ədəbiyyatda olub, atalar və oğullar məsələ olub. Məsələn, bax, bu bir davamdır. Sizin o tərbiyə, sizin o döyüş yolunuzdan. Məsələn, Paşa Bəyəqləri bir məqamı dedi ki, mən hələ atam deyir, döyüşlərdə olanda, onda kiçik idi, deyir, fikirləşirdim ki, bu şəkil vardı, deyir. Baxdım ki, avtomatda iki dənə, avtomatın mağazin deyirlər də, bunda mağazin. Onları deyir, izolentlə bərkinib, biri əksinə, biri də gəl. Fikirləşirdim ki, görəsən nədir? Sən demək, döyüş məqamında, düşmənlə vuruşan məqamda təzədən nəsə bir mağazini hazırlayasın, o vaxt aparır. Deyir, mən də döyüşdə, deyir, bax, şəkillərlə, faxtla dedik ki, mən də döyüşlərdə həmin o üsuldan istifadə elədim. Bu nəyi göstərir? Bu göstərir ki, atanın iyiliyi övlad davam elətdirir. Yəni ki, məndən sonra Elçin Məlimdə danışacaq, mən fikrimi nəyini yekunlaşdırıram ki, Allah sizi var eləsin, salamat eləsin. Bu günləri siz canlı bir karifeyizə, canlı döyüşçüsünüz. Nə yaxşı ki, biz gəldik sizin evdə, sizi gördük, salamat gördük. Bu ocağın axsaqqalı kimi gördük, hadisi kimi gördük ki, və bir məqam da olur. Yəni, döyüşlərdə biz çoxlu şəhidlər qurban verdik, şəhidlərimiz oldu. Allah onları qəni-qəni rəhmət eləsin. Amma sağ qalanlar da, özü də şahiddilər. Yəni, heç kəs, deyək ki, suğurtalanmamışdı o müharibədə. Hamının başına iş gələrdi. Amma, necə deyilmək, ya qismət. Sizin hər kizə can sağlığı arzu edirəm. Arzu edirəm ki, həmişə Sibran ki, canın salamat olsun. Bu evə bir də gələk. O balaca nəvələrim var ki, inşallah onların xeyir işlərində iştirak edək, xeyir işləri görək, qonaq pəlbərliyizə görə, bizi qarşıladığınıza görə sizə öz təşəkkürümüzü bildiririk. Hər kizə can sağlığı uzun ömür arzu edirəm. Çox sağ olun, var olun. Çox sağ olun, razı olsun. Mən də hər birinizi salamlayıram. Bizim dünya şöhrətli yazıcımız, ağsaqqalımız, elimizin, ovamızın tanınmış siması olan, hörmət edilən bir insan olan Mehxoş müəllimdən sonra mən bir kəlmə söz demək istəyirəm. Bugün bu müqəddəs biz ocaqdayıq. Bu ocağa ilə gəlməyimizin səbəbkarı Əsəd qardaşımız oldu. Əsəd özü çox vətənpərvər bir insandır. Bütün şəhid ailələrinin qaziləri hər zaman ziyarət edir. Onların necə lazımdır, qulluğunda durur, xidmətində durur. Bu özü böyük bir, belə deyim, o mənəvi istən gələn bir məsələlərdir. Bunu sonradan təbii ki, alındırma mümkün deyil. Və bir-iki məsələlərə xüsusi olaraq, tarixçi olaraq fikir bildirmək istəyirəm. Təbii ki, bütün dövrlərdə, hər bir xalqın tarixində böyük şəxsiyyətlər olur və həmin şəxsiyyətlər də tarixi yazırlar və tarix yazdılarına görə onlar tarixdə qalırlar və yaşayırlar. Kim ki o tarixi yazırsa, tarixdə qalırsa, nə xoş onların halına. Onlar ölməzlik bir cildində hər zaman yaşayırlar, bizlərin içində olurlar və zaman keçdikcə, əsrlər keçdikcə insanlar onları düşünüb, fəxr edirlər və özlərinə onları nümunə götürürlər. Necə ki, biz Babək, Cavanşir, Şah İsmayıl Xətai və
ve diğer kahramanlarımız, icidlerimiz hakkında danışırıq ve bunlardan tarih kitablarında yazırlar. Onlar hakkında efsaneler dolaşır. Onlar hakkında dastanlar yazılır, nağıllar söylenir. Bütün bunlar tabii ki onların gösterdikleri kahramanlığa sökülür. Ve bu günlerde biz Qasımovlar ailəsini deyik. Veya Əsəd kardeşimiz de qeyd elədi. Allah Qasımlı Hüseyin, mən o uşağa məktəbdə, şəhər iqtisadi məktəbdə dərs demişəm. Sonradan isə bizim idmançı idi. Yaxşı boksör idi. Çox cəsur uşağı idi. Mən səmimi deyirəm, cəsur uşağı idi. Düzdür, dərslərin zəif oxuyurdu. Ancaq onda bilinirdi ki, onun gözlərindən bilinirdi ki, onda vətənpərvərlikçi çox yüksəkdir. Və getdi Qarabağ müharibəsində də qəhrəmancasına Suqovşan istiqamətində şəhid oldu. Onun atası Həsən Xanəmini də biz tanıyırıq, çox yaxşı tanıyırıq. Birinci Qarabağ müharibəsində döyüşüb. Və iki qardaşın birinci Qarabağ müharibəsində döyüşməsi, qəhrəmanlıq göstərməsi və onların övladlarının da bugün, 3 il bundan əvvəlki vətən müharibəsində böyük şücaət göstərməsi və ataların, belə deyək də, yarımçıq koydukları, indi müəyyən səbəblər var idi, siyasi səbəblər var idi, daxili hərzməzliyi var idi, bir çox məsələlər var idi ki, bütün bunlar səbəb olmuşdu, biz öz torpaqlarımızı itirmişdik. Mən məğlubiyyət deməzdim, çünki məğlubiyyət onun başqa bir hissi. Ancaq şükürlər olsun ki, biz o daxilimizdə olan problemlərdən və xaricdə olan problemlərdən dayanmalı itirdiyimiz 20% torpaqlarımızı mən sizlərin hesabına, o atalarınızın sizlərə qoyduğu miras hesabına, o güclü sözə vətənpərvərliyi aşıladığına görə və biz Qarabağda qalib gəldik və öz ərazi bütövlüyümüzü bərpa etməyə bacardıq. Bütün bunlara görə təbii ki, birinci növbədə biz şəhidlərimizə borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah ordumuzun rəhbəri olan, ali baş komandanımız olan, həm xaricdə, həm daxildə ordunun rəhbəri deyib olar ki, bütün sahələrdə müharibə vaxtı, müharibədən əvvəl də, sonra da böyük şücaət göstərən Ali Baş Komandan Cənab İlham Əliyevə Allah can sağlığı versin. Bizim veteranlarımız var, Qarabağ əllərimiz var, Allah onlara can sağlığı versin. Biz onları heç vaxt unutmamalıyıq. Nə qədər ki varıq və unutmayacaq və sizlərin qəhrəmanlığı tarixə yazılacaq. Tarixdə ömür boyu qalacaq və hər zamanda sağ, istər sağ olarkən, istər nə bilim o ölümsüzlüyə qovşanda da siz hər zaman o tarix olaraq, sizin nümunə olaraq göstərəcəklər və uşaqlarımız, bizim gənclərimiz də sizlərdən nümunə göstərəcəklər, götürəcəklər. Necə ki, Paşa qardaşımızla biz universitetdə, peşə məktəbində, digər yerlərdə, elə biz keçən səfər biz yadıma gəlir, səfər məsələn Bərdə şəhərində idi, mənə bir nəfər yaxınlaşdı, Paşa qardaşımızla gedirdi. Xeyir işə, yaxınlaşı ki, o uzaqda görülən paşadır, Bərdədən. Cəllabatlı paşa. Cəllabatlı paşadır, belə, Cəllabatlı paşadır. Dedim ki, bəli. Dedi, onlar ona yaxınlaşıb mən şəkil çəkdirə bilərəm. Dedim, əlbəttə ki, onlar. Nəysə, çağırdıq, gəldi, şəkil çəkdirdi. Yəni, sizlər hər biriniz, təkcə paşa deyil, yüzlərlə paşalar, Hüseynlər, Rəşadlar və digər bizim qəhrəmanlarımız var ki, onlar tarix yazırlar. Və sizin hər birinizin qarşısında baş əyirik, sizlər də fəxr edirik. Allah bizim axsaqqalımıza, Hacı Simran dayıya can sağlığı versin. Və sizin əllərinizdən öpürük ki, bu cür övlad yetişdiribsiniz. Qəhrəman bir övlad yetişdiribsiniz. Və bu ailədə də hal-hazırda iki qəhrəman övlad yetişir. Biri Kənandır, biri də İgiddir. Allah onları da inşallah ailəsinə, layiqli vətəninə, dövlətinə layiqli bir övlad kimi yetişməsinə vəsilə olsun. Və biz də bugün bu ailədə, bu ocaqda, müqəddəs ocaqda çörək kəsdiyimizə görə çox sevinirik. Allah sizin süfrənizi hər zaman bərəkətli eləsin, hər zaman xeyir işlərə gələk. Əsəd qardaşımıza xüsusi minnətdarıq bildirir ki, bu bizim şəhidlərimizi, şəhid ailələrini, qaziləri, müharibə iştirakçılarını cəmiyyətimizə tanıtdırıq. Onun da əməyi fəaliyyəti xüsusi hər zaman vurğulanmalıdır. Necə ki, biz görürük, hansı ailə gedirsə, şəhid ailəsi Əsədi öz oğlu, öz övladı kimi görür və onu bağrına basır. Sanki
Mən bir sözü deməmişəm indiyə qədər. Sanki açıq deyirəm mən, övladının qoxusunu bəlkə də mən deyirəm ki, əsəddən gəlir. Allah sizi var eləsin. Həmişə xeyir işlərə gedir. Çox sağ olun, var olun. Mənim sözüm bu qədər. Sağ ol. Sağ ol. Hoş buyurun hacı, siz də öz fikrinizi xahiş edirik ki, bildirəsiniz. Bir yaşlı nəsil nümayəndəsi kimi mən onu deyə bilərəm ki, 88, daha önce 88-87 yıllardır. O bizim ordumuzun o hərc-mərci vaxtlarında biz de təyinat aldı, geldi başka rayondan Cəlləbada. Öz doğru boya başa çatdım Cəlləbada. Bu vaxtı ermənilər yığışıb toplaşırdı Xan kəndinə. Keçmişdə o Stepanakert adlandırdı o. Orada mitinglə keçirdi o böyüklərin razılığı ilə başda oturanların. Miting keçirdirdilər Miasum. Miasum yəni erməni dilinin birləşək. Bizə də bir pavon sahibi olduğumuza görə bizim təyinatımızı verirdilər. O yolların üstündə dayanır. Onları bu xam xəyaldan çəkindirmək. Hadrutda qeyri o yaxın rayonlarda yığışırdılar Xan kəndinə. Mitinglə keçirdilər. Bizim də bir pavon daşıdığıma görə bu, ondan da əlavə mənim vəzifə borcumdur. Mən bu torpağın oğruyam. Hətta bizə bu oğlumun özür istəyirəm bu qəhrəmanlığı ilə şu sayəsdəyin əlaqədər olaraq bizə TV-dən operator gəlmişdi Xəzər TV-dən. O operator çəkdi, çəkiliş apardı otaqda. O çəkiliş yedir. Özü də elə bir vaxtdır ki, çox adamın çəkilişin qəbul olunmurdu. Yəni, internetə buraxılmurdular. Amma bizim, mən orada iki kəlmə qəşək, özü də elə bir vaxtdır kərtdə tüğyan eləyirdi pandemiya. Koronavirus. Koronavirus. Mən özüm ayaqsa güclə dayanırdım. Çünki o Rus demişə, vot-vot dedim ki, indi mənim də cavabım gələcək. Burundan yaxma vermişim, görək koronavirus tutmuşam ya yox. Həmin ərəfədə mənə iki kəlmə söz dedim. Bu söz prezidentin köməkçi Hikmət Hacıyevin xoşuna gəlib. O qol çəkib, imza atıb. Orada demişdim ki, biz oğlu vətən üçün böyüdürük. Oğul vətəni qorumalıdır. Bu iki söz həqiqətən də öz yerini tapdı, layiqincə oldu. Amma gəldi ki, o tarix elədir ki, bir yandan unudulur, bir yandan başı hadisələr gəlib onun yerini tutur. Tarix həmişə var. Biz də çalışmışıq. Özümüzü bu tarixin nümayəndəsi kimi, iştirakçısı və yaxud da ki, elə eləyək ki, bizim ünvanımızda nalayıq sözlər deyilməsin. Biz onu heç vaxt razı olmazdıq. Bu cümlədən sizin gözünüzün qabağındadır, mənim böyük ütüyüm olan. Görürsünüz, bilirsiniz. Bundan sonra vətənin hansı bir tapşırığı olsa, yenə ata oğul biz hazırıq. Orada iştirak edək. Allah sizi var eləsin. Deməli, ilk dəfədir mən iştirəm bu məsələni. Hacı Simran dayımız Daxili İşlər Naziri orqanlarında uzun müddət çalışıb və gördüyünüz kimi 87-88-ci ildən artıq bu problemlərin içində olub.
Bunu da təbii ki bilirik də, xaricdən qaynaqlanan məsələlər idi. İstəyirlər ki, qarışdıralar və bundan istifadə edib SSR-nin dağılmasının qarşısını alsın. Siz də onda görürsünüz yollarda çox çətin, qorxulu bir dövr idi. Çünki bizim o vaxtdan artıq müəyyən şəhidlərimiz, insanlar şəhid düşürdülər. Miyat üçün dediyiniz kimi onların cəfəngiyyat bir fikirləri var idi, ideyaları var idi. Və təbii ki, biz onu hamısı məhv elədik. O, cənab prezidentimiz demişdi, cəhənnəmə yolladı, cora yolladı onları. 88-ci, 87-ci ildən neçənci ilə qədər siz bu Qarabağ məsələləri içində oldunuz? 88-in yumruq dağasından 94-ün atəş kəsiləcək. Atəş kəsiləcək, bəli. 6 il, 7 il arası. Bəli. İştirak eləmişəm, atəş kəsdən sonra oturduq, biraz rahatlandıq evimizdə. İndi mən bir şey də xatırladım, biraz xahiş edirəm yaxına gətirin zəhmət olsa. Hacı Simran dayı çox danışmağı, yəni özün haqqında danışmağı, o qədər təvazikar insan üçün danışmağı sevmir. Ancaq biz onun haqqında bir çox məlumatlara sahibik. Elə istər Cəlilabad dursun, istər sosial şəbəkədə Hacının şəkillərini görən kimi onun altından nə qədər döyüş yoldaşları, onun döyüş yolu haqqında, qəhrəmanlıq sərləməsi haqqında çox şeylər danışırlar. Belə deyim, ən mərkəz olan və düşmənin ən çox istədiyi Şuşa şəhərində belə bizim Hacı Simran dayımızla döyüşü, vuruşu, qəhrəmanlıq göstərir. Və onun oğlu da 8 ildə düzdür. 8 il xidmət edib hərbidə və nəhayət Qarabağ uğrunda döyüşlərdə vətən müharibəsində Füzulidən Şuşaya qədər. Şuşaya qədər döyüşüb və Şuşanın azad olunmasında da xüsusi xidmətləri olub və cənab prezidentimiz tərəfindən də təltif edilib. Allah can sağlığı versin. Başqa qardaşımız da bir kəlmə buyursun. Bir tarixi, bir çəkilişdir bu. Sağ olun, Allah razı olsun mənim sizdən də. Sağ olun, sağ gəlmişsiniz. Həqiqətən də siz Cəlilabad rayonunda şəhid edib, tək Cəlilabad yox, bəzi ilə qonşu rayonlarda, başqa rayonlarda gəlirsiniz. Şəhid və qazi ailələrinə baş çəkirsiniz. Təşəkkür edirəm bundan bağlı sizlərə. Yəni, siz pasinələ döyüş, 3 ildə də bölgə ilə bizlərlə bir yerdəsiniz. Mən də 44 günlük vətən müharibəsində bildiyiniz kimi iştirak eləmişəm. Vatan Biriz Qarabağ müharibəsinin döyüşçüsüdür. Deməli ki, biz elə döyüşü uşaq vaxtlarından elə valideynlərimizdən elə öyrənmişdik. Onun şəkillərinə baxırdım. Elə mən onun şəkillərini də bayaq Aslaqqan növr dedim. O şəkillərdə mən görürdüm mağazini skoş deyib. Mən də fikirləşirdim ki, uşaq vaxtı bu mağazını yəbənə skoş deyib. Fəqət o çətini çəkib ikinci mağazını döyüşü o çaldınca hazır elə buradan fərləyib. Onu elə döyüşdə də mən də eləncə eləmişdim. Füzulidən düz Şuşaya qədər, hesablağın alınmasına qədər mən döyüşlərdə iştirak elədim. Şuralı ölsəm, üçün gəldim, səhsalmaq gəldim demişim. Allah bizim Azərbaycan xalqını qorusun, Allah ordumuzu qorusun, Allah Azərbaycan xalqı komandarımızı qorusun. Torpaqlarımız işğaldan azad olunur. Biz qələbə ilə də döyüş meydanından çıxdıq. Şuralı olsun. Siz də çox sağ olun. Sağ olun. Allah köməkçi olsun. Sağ olun.